Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Müdafiə Nazirliyinin son dəqiqə xəbərini diqqətinizə çatdıraq. Belə ki, iyunun 12-si saat 19:50-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Babəh rayonunun yuxarı Buzqov yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb, deyə Müdafiə Nazirliyinin məlumatında qeyd olunur.